Hər vaxtınız xeyirli olsun, dəyərli izləyicilərimiz. Qəbələ rayonunun Vəndam qəsəbəsinin Duyma İstirahət Mərkəzindən gedən yolun tam üzərində 15 metrənin 27 metriyə olan 4 sot tam sənətli çıxarışı olan 4 bir tərəfə hasarlı və qapısına kimi qoyulmuş elektron qapıda qeyd edib 1500 manat qiyməti var. Torpaq sahəmiz satışa çıxarılıb. Qeyd etdiyim kimi 4 bir tərəfə də hasarlıdır, ideal mənzərəsi var. Bütün kommunal xəttləri mövcuddur. Qarşısındadır. Qazı, suyu, işığı, interneti. Ətrafında, belə göstərim, afrenlər, villalar, kirayə məqsədi üçün tikilən evlər, super kirayə məqsədi üçün ideal bir təklifdir. Bir sotunun qiyməti 7500 manata təklif olunur. Endirim olunacaq. Bu qiymətə, bu ərazidə torpaq demək olar ki, qalmayıb. Belə formada, belə ölçüdə torpaq ki, vapşi qalmayıb. Videoda göstərim sizə, 4 bir tərəfi hasarlıdır. Yəni, bunun qiymətini deməyimə ehtiyac yoxdur. 4 bir tərəfə hasar, qapısı, qapının qiymətini qeyd elədim, 1500 manat elektron qapıdır. Ətraflı məlumat üçün səhifəmizdə nömrəmiz qeyd olunub, bizimlə əlaqə saxlaya bilərsiniz.